dünya faktiki olarak üçüncü dünya müharibəsinə çox yaxındır. Bəziləri hesab edir ki, artıq bu üçüncü dünya müharibəsi başlamışdır. Müxtəlif fərziyələr ola bilər. Təbii ki, müasir müharibələr əvvəlki müharibələrdən fərqlənir. İkinci dünya müharibəsi ilə bugünkü müharibələri müqayisə etmək belə mümkün deyil. Və təbii ki, bir çox ölkələr bugün hərbi sahəyə diqqət yetirməyə başlamışdır. Biz isə bunu artıq 20 ildən çoxdur edirik. Və bugün bizdə əldə edilmiş təcrübə, o cümlədən döyüş təcrübəsi əvəz olunmazdır. Bizim ordumuz təlimlərdə yox, paradlarda yox, döyüş meydanında öz gücünü göstərmiş. Və Ermənistan və ona hərbi cəhətdən dəstək verənlər bilməlidirlər ki, bizi heç nə dayandıra bilməz. Əgər bizə qarşı ərazi iddialara son qoyulmazsa, əgər Ermənistan öz qanunvericiliyini normal qaydaya salmazsa, təbii ki, sülh müqaviləsi olmayacaq. Və bu bir daha onu deməyə əsas verir ki, ordu quruculuğu, hərbi potensialın gücləndirilməsi əsas vəzifədir. Və bugün onu da bildirməliyəm ki, bir çox ölkələr üçün bu əsas vəzifə kimi artıq qəbul olunub. Onların hərbi doktrinalarında, onların büdcə xərclərində və digər addımlarda bunu əyani şəkildə görmək olur. Bizim üstünlüyümüz ondan ibarətdir ki, ordumuz döyüş meydanında öz gücünü göstərib, ordumuzda çox yüksək mənəvi ruh var, bizim peşəkarlığımız artır və biz Ermənistanı döyüş meydanında məğlub etmişik. Ona görə bu amil, bu faktor həmişə mövcud olacaq.